Azərbaycanda polis faciəli şəkildə dünyasını dəyişdi. Belə ki, Gədəbəydə polis nəfəri xidmət vaxtı yol qəzasında həlak olub. Sentyabrın 26-sında saat 17 radələrində Gədəbəy rayonu ərazisində Niva markalı avtomobillə xidmətdə olan polis nəfəri 27 yaşlı Cahan Orucov yol qəzasına düşüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə hadisə nəticəsində polis əməkdaşı həlak olub.